Hər vaxtınız xeyir. Eldar Rəsulovun təqdimatında diqqət mərkəzində izləyirsiniz. Prezident İlham Əliyev fevralın 18-də Coşqun Cəbrayilovun Nizami rayon icra hakimiyyətinin başçısı, Elgin Həbibullayevun Nərimanov rayon icra hakimiyyətinin başçısı və Elxan İbrahimovun Kürdəmir rayon icra hakimiyyətinin başçısı təyin olunmaları ilə əlaqədar video formatda qəbul edib. Paytaxtımızda hansı məsələlər tezliklə həll olunmalıdır və icra hakimiyyətlərinin rolu bu işdə nədir? Studiyamızın qonağı Millət Vəkili Kamal Cəfərovla müzakirə edəcəyik. Kamal müəllim, xoş gəlmisiniz. Hoş gördük. Dövlət başçısı vurğulayıb ki, rayonlarda vəziyyət dərindən təhlil edilməlidir və mövcud məsələlər, e, məsələləri xüsusi ilə diqqət ayrılmalıdır. Paytaxt haqqında danışsaq, sizincə prioritet məsələlər hansılardır? Hansı məsələlərə xüsusi ilə diqqət yetirilməlidir bu yaxın zamanda? siz əslində cənab prezidentin qeyd elədiyi məsələlər yeni icra başçılarına vəzifəyə təyin edərkən və onları qəbul edərkən qeyd etdiyi əsas məsələnin ibarət olduğu ki, vətəndaşlarla kommunikasiya Vətəndaşla kommunikasiya həm də korrupsiyanın qarşısının alınması perspektivindən, o cümlədən ictimai etimadın artırılması perspektivindən çox mühüm bir məsələdir. Çünki siz də bilirsiniz, bəzi hallarda yerli icra hakimiyyət orqanlarında, bu ola bilər mərkəzi icra hakimiyyət orqanlarında vətəndaşların şikayətləri, onlara narahat edən məsələlərə diqqətlə qulaq asılmır, onların yəni həlli istiqamətində lazımi tədbirlər görülmür. Və cənab Prezident qeyd edir ki, hər bir məmur Hər bir dövlət qulluqçusu vətəndaşın, xalqın xidmətçisidir. Yəni, birincisi, xüsusilə də yerli icra hakimət orqanlarında, regionlarda icra başçıları vətəndaşları qəbul etməli, onların problemlərinə diqqətli qulaq asmalı, yəni problemi dərk etməlidir. Və hansı ki, problemi özü həll edə bilər, çünki bəzi hallarda çox kiçik inzibati resurslardan həmin problemin həllinə mümkün ol eləmək olur, nail olmaq olur. Digər halda elə problemlər var ki, onlar mərkəzi icra hakimət orqanlarının fəaliyyət əlaqətdir və o bu barədə həm mərkəzi icra hakimət orqanlarına həm də prezident administrasiyasına məlumat verilə bilər və kollektiv formada bu proses, bu problemlər həll edilə bilər. Və əlbəttə bu yeni çevik idarəetmə modelidir. Bilirsiniz, Azərbaycanda ümumiyyətlə dövlət idarəçiliyində korrupsiyaya qarşı mübarizə sahəsində korrupsiyaya qarşı mübarizə bu gün başlanmıbdır. Korrupsiyaya qarşı mübarizə Azərbaycan siyasətinin, dövlət siyasətinin prioritet istiqamətlərindən biridir. Və cənab prezident ilk dəfə prezident seçildikdən sonra Azərbaycanda korrupsiya qarşı mübarizə sahəsində sistemli və kompleks tədbirlər, islahatlar başlamışdır. Buna nümunə olaraq dövlət proqramlarının cəhməyə olaraq hansı ki korrupsiya qarşısının əsasını açıq hökumətin təşviq edilməsi, şəffaflığın artırılması və bütün bu proseslər mərhələli formada həyata keçirilir. Çünki korrupsiya qarşı mübarizə, uğurlu mübarizə bu gün bizim uğurlu iqtisadi gücümüzün şərtləndirən amillərdən biridir. 40 mal Nizami və Nərimanov rayonu sakinlərini əsasən nələr maraqlandırır soruşacağam, amma düşünürəm ki, məsələlər bütün rayonlarda təxminən oxşardır və siz də bir millət vəkili olaraq daha yaxşı bilərsiniz. Hansı məsələlərdə daha çox müraciətlər olur vətəndaşlar tərəfindən? Mən Sabirabad rayonunu təmsil edirəm, 63 saylı 1-ci seçki dairəsini və Sabirabad rayonunda mənim seçicilərimi ən çox narahat edən məsələlərdən biri işsizlikdir. Ancaq bunun da öz obyektiv və subyektiv səbəbləri var. Birincisi, rayonda bu dost MMC-lər fəaliyyət göstərir və bunlar isə yeni iş yeri kimi yoxdur, sadəcə vətəndaş iş tapana qədər onlara dəstək xarakterli iş yer imkanlarıdır və bunun sayı isə məhduddur, 750 nəfərdir. Və əmək və ailə sosial müdafiə nazirinin rəsmi statistikasına əsasən 5000 rayonunda 2000 insan var. Keçir rəsmi statistika isə 10-a yaxındır. Və əlbəttə bu 750 nəfər həmin işlərlə təmin edildikdən sonra müvəqqəti o 4250 nəfərin də də haqlı olaraq narazılıqlar yaranır. Bunu başa düşmək olar. Amma digər bir halda da dövlətin mütəmadi olaraq yeni bir iş yeri yaratma Ə, gücü kifayət qədər, o yenə yəni çətin məsələdir. Çünki dövlət MMC deyil, şirkət deyil. Dövlət sadəcə vətəndaşlara göstərilə xidmətləri keyfiyyətli təqdim edən o dövlət qulluqçularını işə gətirə bilər və yer-yerdə icra hökumət orqanlarında, məsəl üçün Azəriqazda, Suda, İşıqda müəyyən o texniki işləri görən 10-15 nəfər işçi. Ancaq ə, heç bir dünyada dövlətdə bir dövlət məsəl üçün əgər rayonda 6000, 7000 işsiz varsa, bunu heç bir dövlət edə bilməz. Bu da sahibkarlar rol oynamalıdır. Sahibkarlar investisiya eləməlidir və cənab prezident ona görə haqlı olaraq qeyd edir ki, o problemi görür, onun həlli istiqamətində də icra başçılarına tapşırıq verir ki, investisiyalara təşviq eləyin, sahibkarları xarici, yerli, rayonlarda, xüsusi regionlarda bu investisiyalar təmin olunmalıdır. Cəmal müəllim, az öncə qeyd etdiyiniz məqama yenidən geri dönmək Hı -hı. istəyirəm. Dövlət başçısı qeyd etdi ki, siz də vurğuladınız ki, hər bir məmur xalqın Həni. xidmətçisidir və ə, təəssüflə bildirdi ki, bəzi vəzifəli şəxslər öz vəzifə borcunu yeri yetir yerinə yetirməkdən əvəzinə qanunsuz əməllərlə məşğul olur, Ay. kasıbın malına göz dikirlər və s. amma biz artıq bu şahidi oluruq ki, bu cinayət işlər aparılır, bəzi icra başçıları artıq həbs edilir, bəzi cinayət işləri isə davam edir. Bütün bunlar gələcəkdə icra hakimiyyət hakimiyyətinin fəaliyyətinə necə təsir edəcək? Həllər mə'əm, bizsiz Hazırda və ümumiyyətlə son 18 ildə Azərbaycanda korrupsiyaya qarşı mübarizə sahəsində ciddi siyasi iradə var. Yenə də deyirəm. Bəzi əslində ictimai təsəvvüratda yaranır. Bəzi hallarda korrupsiya cinayətləri ilə bağlı yüksək vəzifəli məmurlar həbs ediləndə ictimai rəydə o görüntü yaranır. O insanlar düşünür ki, korrupsiyaya qarşı güclü mübarizə var. Ancaq digər institusional islahatlar həyata keçiriləndə, onlar uzun müddət hesablanmış islahatlardır. Vətəndaşlar on tərhalınaçasını görmür, amma uzun müddət onların Xeyir nədir? Məsəl üçün deyim, 2004-5-ci illərdə bir sıra dövlət orqanlarında etik davranış qaydaları ilə bağlı qanunlar qəbul edildi. Həmin etik davranış qaydaları əsasında etik xidmət göstərmək konsepsiyası insanların təfəkküründə formalaşdı. Ondan sonra siz bilisiz, vaxtilə 2004, 5, 6, 7-ci illərdə bəzi vətəndaşlar korrupsiyaya məruz qalırdı. Ona görə köçüyüqlarını yaxşı bilmirdi, rüsumları bilmirdi. Məsəl üçün hər bir dövlət qurumu öz internet səhifəsində rüsumların qiymətini qoyurdu. Rüsumlar nə qədər olmalıdı, vətəndaşlar daha məlumatlı da olurdu. Növbəti mərhələdə elektron hökumət infrastruktur yaradıldı. Həmin elektron hökumət infrastrukturu ilkin mərhələdə bu interaktiv deyil, daha çox informativ idi, ancaq bu da yeni bir konsepsiya idi. Daha sonra asan xidmət modeli. Asan xidmət modeli ümumiyyətlə insanların təfəkküründə inqilabı dəyişikliklərə səbəb oldu. Asan xidmət modeli ilə insanlar dövlət xidmətləri hansı keyfiyyətlərlə göstərilməlidir, onu gördülər. Hətta özəl sektor belə, özəl sektor nümayəndələri asan xidmətdə göstərilən xidmət modelinə uyğun xidmətlərini qurmağa başladım və hara gətirirəm. Burda isə indiki növbəti mərhələ o həyata keçirilən islahatların davamıdır, amma formatca və mərhələcə yeni bir mərhələ və formatdır. İndi cənab prezidentin formatı açıq hökumət modelidir. Çünki bütün dövlət orqanlarının fəaliyyəti şəffaf olmalıdır. Şəffaf olursa onlar hesabatlı olur. Yəni onlar öz fəaliyyətimlə bağlı, həyata keçirilən tenderlərlə bağlı məlumatlar açıqlandığı zaman insanlarda ictimai nəzarət imkanlarını nəzərə alaraq artıq hesabatlı olurlar. Cənab prezidentin yeni konsepsiyası isə çevik idarəetmə modeli. Bəzi hallarda bəzi dövlət qurumlarının, məsəl üçün 100, 200 nəfər işi var, halbuki o işi 10 nəfərlə görməyə olar. Və bu sadə statistikalar həyata keçirilir. Ona görə gərək yerlərdə olan icra hakimiyyəti orqanlarının başçıları da ümumiyyətlə dövlət qulluqçusu olan hər bir şəxs vətəndaşlara xidmətdə maksimum dərəcə çalışmalıdır, onları başa düşsün, qulaq asın. Çünki bizdə bizim təfəkkürümüzdə artıq yeni bir Çoxdan olmaydı amma yenə bir format formalaşıb ki, vətəndaş həmşə haqlıdır. Necə xarici ölkələrdə var idi, Customize Resolve İsrail. Bizdə həmişə o xidmətdə konsepsiya var. Vətəndaş hər zaman haqlıdır. Hətta haqsız olsa da belə haqlıdır. Ona qulaq asmalıdır, şikayətin rəsmiləşdirilməlidir və həllin tapılmalıdır. Və cənab prezident də Hər bir icra başçısının qəlbində bunu dedir. Əgər kim ki onun göstərdiyi yolla getmirsə, kim ki onun cənab prezidentin onlara göstərdiyi bu siyasi etimadı, kapitalı götürü şəxsi kapitala çevirirsə, özünün varlanmağı seçirsə, onların yeri bu gün görsənindir həbsxanadır. Və heç bir keçmiş xidmət, heç bir keçmiş fəaliyyət onları bu cür siyasi məsuliyyətdən, ümumiyyətlə və eyni zamanda cinayət məsuliyyətindən azad edə bilməz. Çox maraqlı bir mövqedir. Daha mühüm bir məsələyə toxunuldu. Bəli. Bu şəffaflığın təmin edilməsinə siz geyd etdiyinizi Bəli. və vətən daşlarından kommunikasiya bütün bunların onlarda kadr islahatında Bəli. vacibliyini qeyd etmək lazımdır. Cənab prezident də qeyd etdi ki, kadra seçimində tanışlıq, qohumluq əlaqələri, bu cürə məsələlər ləğv olunmalıdır və xalqa bağlı, dövlətə bağlı olan insanlar ön plana çıxarılmalıdır. Bəs bu cür şəxslərin hazırlanması, axtarılması necə baş tutacaq? Burada da əsas diqqəti biz yönəltməliyik ki, bu korrupsiya bu sahədə biz siz yaxın qohumların işə götürülməsi nepotizmdir, dostların bir-birini işə götürmək kronizmdir və bu cür ə, modellərlə mübarizədə gərək həm inzual islahatlar həyata keçirilməli, həm də ə, yerlərdə olan qurumların özlərinə siyasi iradələri olmalıdır. İnsual islahat nədir? Vaxtilə bizə dövlət qulluğu üzrə məsələlərlə komissiya var idi, indi də düzdür başqa formatda, dövlət imtahan mərkəzi formatında fəaliyyət göstərir. Ancaq dövlət qulluğu haqqında qanunun qəbul edilməyənədək, dövlət qulluğu üzrə komissiya fəaliyyət göstərməyənədək yüksək vəzifəli rəhbər şəxslərin yaxın qohumlarını, yaxın tanışlarını vəzifələrə təyin edirlər. Ancaq indi ən azından Hər bir vətəndaş üçün bərabər müraciət imkanı var. Hmm. O 1-ci test imtahanından keçir, müsahibədən keçir və müsahibənin nəticəsindən narazı olsa, yuxarı orqana şikayət verə bilər və bu prosesdə ən azı institusional səviyyədə bu proses təmin edilibdir. Ancaq yerə də ola bilər də vəzifəli şəxsin yaxın qohumlu bu imtahanları da keçə bilər. Yəni diskriminasiya da etməyib bir qədər düzgün deyil, amma ən azından burada şəffaflıq, obyektivlik tam təmin edilməlidir. Və bununla da bağlı gərək dövlət orqanları öz kadri siyasətini düzgün formalaşdırsınlar. İşə qəbuldan danışırıqsa, bəli. Ə, və cənab prezident qeyd etdi, qeyd elədi ki, orada əsas 3 kriteriya var və ə, məncə bunu hər bir vətəndaşın bilməlidir. Çünki birinci qeyd etdi ki, ə, yeni işə götürəndə, yeni işə qəbul zamanı birinci baxmaq lazımdır ki, həmin kadr milli kadr olsun, vətənpərvər olsun, vətənnə bağlı olsun. Hətta ayrıca sahibkarlara bir tövsiyə etdidi ki, vətən bəli. müharibəsində ə, fərqlən fərqlənən gənclərə də nəzarət salmaq lazımdır təbii ki. Bununla düzdür işlər gedir Bəli. məşğulluq marafonda və s. Ilə. başqa icra hakimiyyətləri səviyyəsində bu necə baş verməlidir sizin fikrinizcə? Bizsiz yana prezidentin formulu açıqdır. O formulanı təqdim elədi və bu əvvəldən də bilinirdi, ancaq bir də daha bunu vurğuladı. Proses çox sadədir. Əslində məmurlar cənab prezidentin göstərdiyi istiqamətdə çalışsalar onlara heç bir problem olmaz. Vətəndaşlarımız da çox razı qalar. Birinci qaydədə vətənpərvər olmalıdır. İkinci dövlətin siyasətinə sadiq olmalıdır. Dövlətçi adamlar olmalıdır. Və üçüncüsi isə ə, və əslində bunların hamısı bərabər hüquqa malikdir. Onlar iş bacaran insan olmalıdır. Siz bəzən ə, belə bir şey var, yaxşılıq kadr konsepsiyası var, cavankadır. Ancaq müasir düşüncəli kadr olmalıdır. Bəzən elə bir yaşlı insan var ki, məsəl üçün o Gəncərdən müasir düşünür və ya əksisi olur. Ona görə müasir düşüncəli yeni lilikləri qəbul etməyə bacaran və yeni formatda işləməyə bacaran insanlar işə cəlb olunmalıdır. Ancaq rəhbər vəzifələrdə məncə kadrların yetişdirilməsi potensialında məncə burada ən yaxşı modellərdən biri də yüksəliş proqramıdır. Hı -hı. Çünki ə, yüksəliş proqramı başlayanda bir qədər insanlarda, bətnəmdə də biraz skepsizim var idi, biraz fərqli düşüncələr var idi ki, necə olacaq bu həmin kadrlar, bu qədər mərhələ keçəndən sonra onların fəaliyyəti necə olacaq? Ancaq bu gün təcrübə göstərir ki, yüksəliş proqramı Çox uğurlu nəticələr indi. Həmin proqramı bitirən Gəncərlər artıq nazirlərin yanında müşavir vəzifəsində, hətta GHT agentliyi var, orada bir xanım icraçı direktor vəzifəsində çalışır. Çox müsbət mədəldir və həmin yüksəliş proqramla gedən hər Səhvət bir şəxs bu gün yenidən qeydə başladı bəli. Mənim indi başqa imkanım mən də mürəkkəb edirdim amma çox yaxşı proqramdır. Çünki orada onlar həm intellektual baxımdan inkişaf edirlər, həm məmurlarla təmas yaranır, dövlət orqanlarının rəhbərləri ilə görüşürlər, onlarla təmas olur və sonda orada seçim olur və ondan sonra artıq dövlət işlərində təcrübə qazanırlar və bizim gələcək yüksək ali səviyyəli kadr potensialımızı formalaşdırırlar. Özəl sektor haqqında Bəli. ətraflı söhbət edə. Qeyd etdiniz, e, cənab prezident də vurğulamışdı ki, post-müharibə dövründə özər sektorun Bəli. vəzifəsi böyük dövlətli çoxdur və sahibkarlar, sahibkarlar işdən azad olmuş torpaqlara investisiya yatırması tövsiyə olunur. Sizcə bəs sahibkarları necə daha da çox cəlb edə bilərik ki, Qarabağ-a yatırım eləsinlər? Necə bir şərait yaratmalılar ki, yaradılmalıdır ki, ora investisiya çox alsın? Birisə hesab edirəm ki, ə, Qarabağa yatırım etmək üçün ə, ilk orada hər hansı bir meyarı olmadan ə, milli mənəvi heyət məsələsi var. Bizim gənclər, mən həm şey şəhid ailələrlə görüşəndə də deyirəm, bəzi gənclərimiz vuruşan gənclərin, Qarabağı görməyən gənclərdir. Yaşları məndən kiçik olsa da, mən həm şey şəhid analarına demişəm, yaşları kiçik olsa da onların xidməti bizim xidmətləridən dəfələrlə çoxdur. Biz ömür boyu çalışsaq da, o xidməti o mərhələyə çata bilmərik. Əgər Qarabağı görməyən gənclər Xocalda qucaqda qayıdan gənclər tank belində ora qayıdıbsa və bizim torpaqlarımızı Ali Baş Komandanın rəhbərliyi ilə azad edibsə, onlar bu şücurluğu götürübsə, nə üçün özəl sektorun nümayəndələri də həmin vətənpərvərliyi bu gün göstərmənməlidir? İndi isə döyüş meydanı onların sırasıdır. Və əlbəttə özəl sektorda hazırda Azərbaycanlı şirkətlər də orada fəaliyyət göstərməyə başlayıblar. Çünki orada hazırda çox yaxşı investisiya üçün mühit var, xüsusilə enerji sektorunda siz gördüz bu yaxınlarda Cənub Qaz dəhlizinin məşvərət məşvərət şurasının iclası oldu. Orda artıq əvvəllərə nisbətdə daha çox şirkətlər, daha çox ölkələr, ölkələr təmsil olunurdu və bütün bunlar Azərbaycanda həyata keçirilən islahatların, o cümlədən korrupsiyaya qarşı mübarizə sahəsində islahatların, iqtisadi islahatların nəticəsidir. Bu gün Azərbaycan Doing Business reytinqində çox yüksək nəticələrə malik olmuşdur. Azərbaycanda bu gün biznes görmək, biznes fəaliyyəti göstərmək çox asandır. Va proseslər şəffafdır. Dövlətin vergi qurumları, gömrük qurumları kifayət qədər səmərəli və peşəkar işləyir və onların korrupsiyaya qarşı mübarizə sahəsindəki təkcəciləri tədbirin nəticəsində bu gün biz pensiyaları artıra bilərik, onları sosial sıxiyyətə yönəldə bilərik. Ona görə sizin qeyri-ləlüyə suala qayıtsaq, həmin şirkətlər birinci milli mənəvi dəyərlər onları cəlb etməliydi, heç bir təşviq olmadan. Çünki onlar nəzərdə tutmalıdırlar ki, bizim o gənclər onların öz canlarını ora qoyublar o indor hansı bir kapital qoymaq üçün hər hansı bir ilkin şərt lazım deyil. Ancaq isə bununla yanaşı orada bütün şərait yaradılıb və cənab prezident də özü axırıncı dəfə çıxışında da da bu bugünkü çıxışında da qeyd elədi ki, investisiya mühiti çox yüksəy səviyyədə Azərbaycanda. Cənab prezident ki, bugünkü video qəbul haqqında yenə danışmaq istəyirəm. Biz Bəli. bilirik ki, ə təyinat olanda cənab prezident ə, qəbul etdiyi məntə mesajlar verir, tövsiyələr verir Bəli. məmurlara və eyni zamanda xalqa da bir mesajlar ötürür. Sizcə bugünkü video qəbulda ən vacib amillər hansılardır? Hansıları vurğulamaq istəyərdiniz? Sizcə cənab prezident ə, qeyd elədi ki, ictimai nəzarət imkanlarından bağlı ictimai nəzarət gücü olmalıdır. Vətəndaşlar qarşılaşdığı problemləri dövlət orqanlarına məlumat verməli. Ancaq burada isə görə bir qədər ə, siz nüansı tayqlaşdırmaq lazımdır. Hı -hı. Çünki cənab Prezidentin tezisləri çox aydındır. Ancaq misal üçün biz 1 gün bundan öncə gördük ki, 4 tır şofiri yolu bağladılar, avtomagistral yolu qeyri-qanuni yollardan vasitələrdən istifadə edərək. Cinayət məcəlləsinin 233-cü maddəsinin tərəflərini pozaraq bunu etdilər. Minlərlə insanlar tıxacda qaldılar. Bilsiz bəzi hallarda deyirlər ki, Ə, özü sosial şəbəkələrdə bu manipulyasiya edilir. Bu dövlət qurumundan, məsəl üçün biz minlərlə şikayət eləmişik amma baxmırlar. Ona görə son çara biz belə cinayət əməlinə yol verdik. Mən özüm araşdırdım, həmin məsələləri gördüm ki, həmin orda qeyd edilirlər kütəbə bir formada 4 tır şoförü bir qurumun, bir şirkətin əməkdaşlarıdır. Həmin şirkətin əməkdaşları isə qeyriqanuni fəaliyyət təşkil ediblər və onların ən böyük səhvisi ondan ibarət olub ki, mən araşdırdım o məsələni ki, kökü nədir. Noyabr ayında BNF-də belə bir ə, lisenziya var, beynəlxalq tranzit lisenziyası var. Onu almalılar. Dövlət avtomobil nəqliyyat xidmətindən müraciət ediblər. Dövlət avtomobil nəqliyyat xidməti bu lisenziyanı onlara verib. Ancaq sonra müəyyənləşdiriblər ki, onların təqdim etdiləri bank rexvitləri, ümumiyyətlə onların dövlət rüsum ödənişləri ilə bağlı təqdim etdiləri sənədlər saxtadır. Və 3 ay müddətində bunlarla bu prosesi dəqiqləşdirmək, bankla dəqiqləşdirmək və görə bilirlər ki, artıq onlar da saxtakarlığa yol veriblər. Və bu həmin şirkət yenə Yanvar ayında Türkiyədən lisenziyası olmayan, olmayan bu məhsulları gətirib Azərbaycanə gətirməyə cəhd edib və bilisiz burada qayda belədir. Hətta o şirkətlərin daşıma lisenziyası Türkiyədə göstərilməyənə qədər o məhsulu yüklə bilməzlər tərə. Görünüşdə də saxtakarlıq edib, saxta sənədlər təqdim ediblər və indi də həmin malların yeyəsi də bu Rəmiş Cəfərovdan soruşurlar ki, bizim mallar haniyə gətirəmsən? Biz sənə pul vermişik, xidmət göstər. O da ona görə belə bir cinayət əməlinə yol veribdir. Yəni digər cinayətindən, digər götürdüyü məsuliyyətlərdən, müqavilə öhdəliklərindən yayınmaq üçün Əlbəttə mənim paytaxt məsələlərinə geri dönmək istəyirəm. Bu yaxınlarda bir yenilik oldu. Bakı Nəqliyyat Agentliyi Bəli. artıq icra hakimiyyəti Bakı şəhər icra hakimiyyətinin təbəliyinə verildi. Bu o deməkdir ki, paytaxtda nəqliyyatla bağlı problemlər bu sir deyil, mövcuddur. Buna bu barədə çox danışılır. Bu deməkdir ki, Əsasən deyəndə ki, bu el arasında parkovçiklər məsələsi və parkamatların quraşdırılması məsələsi. Sizcə bu artıq, yəni biz bilirik ki, bu artıq icra hakimiyyətinin öhdəliyinə, məsuliyyətinə çevrilir. Sizcə bu məsələ həll oluna bilər bu yaxınlarda? Yəni. Siz əvvəllər əslində 2000-ci illərə qədər bu olub Bakı şəhər icra hakimətinin tərkibində həmin nəqliyyatla bağlı məsələlər və daha sonra nəqliyyat sahəsində müəyyən ixtisaslaşma getdi. Ona görə belə ixtisaslaşmış qurum yarandı və o dövrün tələbi oydu. O dövrün tələbi, müəyyən islahatları həyata keçirmək üçün, müəyyən fəaliyyətə keçirmək üçün ə, həmin o nəqliyyat agentliyi yarandı. O artıq öz missiyasını bitirdi. Nə qədər səmərəli, səmərəsiz, keyfiyyətli, keyfiyyətsiz ə, bu artıq ə, başqa bir məsələnin müzakirəsidir. Ancaq artıq o missiyasını yetirdi. İndi yeni format isə həmin ə, deməli nəqliyyat agentliyinin verilə Bakı şəhəri icra hakimətinə və nəqliyyətin intellektual idarə edilməsi daxili işlər nazirinin tərkibinə. Və bunu da əslində doğru hesab edirəm, çünki onsuz da bu yolda, nəqliyyatda biz siz polislər fədakar fəaliyyət göstərirsiniz. Mən xatırlayıram, pandemiyanın çətin vaxtlarında sosial şəbəkələrdə narazılıq var idi ki, bəs polislər bu yoxlayanda biz növbədə qalırıq, nə edirik? Mən izah eləməyə çalışırdım və polisin övladı yoxdur, uşağı yoxdur, ailəsi yoxdur. O günün altında durur, araışı yoxlamaq sənin sağlamlığın üçün. Polis yağışda durur, yolu açır. Özünüz bəzən görürsüz də yolda gedirik. Bəli, bəli. Yollar tıxanc olur, yağış olur, biraz yağış olan kimi tıxanc olur. Polis, polis ona kömək edir, polis dəstək olur. Polis insan, polisin də axı övladı var, ailəsi. Var. O da istəyər əlbəttə ki, pandemiya vaxtı nailəsinlə keçirsin. Amma gəlir orda fədakı işini görür, öz fəaliyyətini hətta keçirir. Və ona görə bu məsələdə hesab edirəm ki, əslində nəqliyyatın intelektorlar etmə mərkəz bu sahədə yollar, ümumiyyətlə yolların tənzimləyən, fəaliyyətin tənzimləyən, ümumiyyətlə bu sahədə əsasən polis fəaliyyət göstərirdi və əslində bu sahədə ixtisaslaşma oldu və hesab edirəm ki, bu gələcəyə müsbət nəticələr gətirib çıxarda bilər. Cənab müəllim, cənab prezident islahatlardan danışarkən şəffaflıq haqqında da danışdı. Bilirəm biz sizdən müzakirə etdik bunu. Daha spesifik bir sual vermək istirdim. O bilir ki, siz uzunmüddət korrupsiyaya mübarizə komissiyasında çalışmısınız və vətəndaşları və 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 da narahat edən bir məqamdır. Sizcə bu mübarizənin əsas amilləri nədən ibarətdir? Hansı addımlar atılmalıdır? Bizsiz korrupsiyaya qarşı çox əslində yaxşı sualdır, fundamental konseptual məsələdir. Çünki korrupsiyaya qarşı mübarizənin əsas amilləri birinci güclü siyasi iradədir. Bəs siz sosial baxımdan güclü siyasi iradə deyəndə nəyi nəzərdə tutursunuz? Bu əlbəttə siyasi olaraq biz bunu sloqan kimi deyə bilərik, amma bunun nümunələri var. Məsəl üçün 2004-2006-cı ildə korrupsiyaya qarşı mübarizə dövlət proqramı, 2007-2011-ci ildə şəffaflığın gücləndirilməsi ilə bağlı dövlət strategiyası, 2012-2015-ci ildə açıq hökumətin təşviqinə dair ə, milli fəaliyyət planı 2018-2021-ci illər mövcuddur. Bütün bunlar cənab prezidentin sərəncamıyla təsdiq edilibdir. Və cənab prezidentin tapşırıqları mən edibdir. Budu gücü siyasi iradə. Və korrupsiya qarşı mübarizənin isə ən ə, fundamental xarakterun ibarətdir ki, o davamlı xarakter daşımalıdır. Və biz görürük ki, burada davamlı, sistemli, kompleks yanaşma var və bu gün bizim güclü iqtisadiyyatımız varsa, bu həm də bizim korrupsiya qarşı mübarizə üzrə uğrundan gedir. Bu gün bizim korrupsiya qarşı mübarizə sahəsində ixtisaslaşmış qurumlarımız var. Korrupsiya qarşı mübarizə baş idarəsi, onlar kifayət qədər səmərəli fəaliyyət göstərirlər. O cümlədən dövlət qurumları var, asan xidmət var, dövlət qulluğu üzrə məsələlər komissiyası və dövlət imtahan mərkəzi. Bunlar kifayət qədər ictimai, iqtisadiyyatda korrupsiya meyl ola biləcək sahələrdə o şəffaflığı artırır. Müəllimlərin işə qəbulu ilə bağlı qəbul sistemi var. Həkimlərlə bağlı var. Əlbəttə bütün bunlar nümunə islahatlardır. Qanun verici islahatlara təkeçirdilir. Məsəl üçün məhkəmə hüquq şurası yaradılıbdır. Yəni bu uzun bir prosesdir bunu izah eləməyəm. Yəni bizim kifayət qədər yeni iş təcrübəmiz var və mən istəmirəm ki, o təsir etər arasın ki, korrupsiya qarşı mübarizə Azərbaycan da bu gün başdır. Xeyr. 2004-cü ildən bəri beynəlxalq konvensiyaları təsdiq edəndən sonra da təzahürləri bu gün görünən artdı. Əlbəttə, tə, hamsi hissə hissə artıq o uzun müddət hesablanmış. Biz onun nəticələrini bu gün görürük, artıq başlamışıq. Təşəkkür edirəm ətraflı cavablarınız üçün. Vaxtınız ayırdığınız üçün çox maraqlı bir müzakirəmiz oldu. Çox sağ olun, təşəkkür edərəm. Xatırladım ki, diqqət mərkəzini izləyirdiz. Studiyamızın qonağı Millət vəkili Kamal Cəfərov idi. Hələlik bu qədər. Sağ olun, salamat qalın.